Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Məşğulluq Agentliyi ilə Azərbaycan Texniki Universitet arasında əməkdaşlıq haqqında memorandum imzalanması mərasimi keçirilib. Bu memorandumun imzalanmasının məqsədi bilirsiniz ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində olan Dövlət Məşğulluq Agentliyi tərəfindən işsiz və iş axtaran şəxslər üçün aktiv məşğulluq tədbirləri deməli təşkil olunur və həyata keçirilir. Və bu tədbirlər çərçivəsində ən önəmli bizim proqramlardan biri də bu işsiz və iş axtaran şəxslərin peşə hazırlığıdır. Və bugün Azərbaycan Texniki Universiteti ilə imzalanan anlaşma memorandumunun əsas məqsədi məhz deməli, Dövlət Məşğulluq Agentliyi ilə universitet arasında işsiz və iş axtaran şəxslərinin peşə hazırlığının təşkili ilə bağlı deməli, əməkdaşlığın həyata keçirilməsidir. Memoranduma əsasən tərəflər müxtəlif sahələr üzrə mühəndis kadrları olan tələbatın müəyyən edilməsi məqsədi ilə əmək bazarının tələblərinə uyğun tədris planlarının və tədris proqramlarının təkmilləşdirilməsi istiqamətində əməkdaşlıq edəcək. Hazırda Azərbaycanın xüsusilə Bakı şəhərində bir sıra istiqamətlərdə işlər yerinə yetiririk və bu nəqliyyat sektorunda maşın qayırma, elektroenergetika, telekommunikasiya, İKT və iqtisadiyyatın digər sektorları, hansı ki bizim Azərbaycan Texniki Universiteti bu istiqamətdə məhz baza sektorlar üzərində bütün kadrların hazırlanmasına üzrə funksiyaları həyata keçirdir. Müqavilədə həmçinin məzunların məşğulluğunun və əmək bazarına inteqrasiyasının təmin edilməsi məqsədi ilə məzun yarmarkalarının və digər tədbirlərin keçirilməsi nəzərdə tutulub.